Müharibədən və erməni terrorundan fiziki mənəvi zərər görmüş vətəndaşlarımızın psixoloji reabilitasiyası davam etdirilir. Həm 1-ci Qarabağ müharibəsi, həm də 2-ci Qarabağ müharibəsi ilə əlaqədar şəhid ailələri, qazilər, müharibədən fiziki mənəvi əziyyət çəkən insanlar hər zaman ölkə başçısının diqqət və qayğısı ilə əhatə olunurlar. Bu kateqoriyadan olan insanların sosial problemlərinin həlli, zəruri tibbi, o cümlədən psixoloji yardım təminatı daim diqqət mərkəzində saxlanılır. Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə Türkiyədən gəlmiş peşəkar klinik psixoloq və psixoterapevtlər Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri ilə birlikdə vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın psixoloji reabilitasiyasını davam etdirirlər. Artıq fevral ayının 26-sından başlayaraq Bakı şəhəri ilə yanaşı Gəncə və Bərdə şəhərlərində də müharibədən və erməni terrorundan fiziki mənəvi zərər görmüş vətəndaşlarımızın psixoterapevtik reabilitasiyasına başlanılıb. Ümumilikdə ötən müddət ərzində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti vasitəsilə mütəxəssislərin qəbuluna yazılmış 900 nəfərə yaxın vətən müharibəsi iştirakçısı, qazi, şəhid ailəsi üzvü və erməni terrorundan zərər görmüş digər şəxslərə, o cümlədən 50-yə yaxın uşağa müvafiq yardımlar göstərilib. Bizler burada terörden etkilenen muharebe iştirakçıları, ondan sonra şehit aileleri, bomba düşen terörden etkilenen tüm halka burada psikolojik desteği sağlıyoruz. Maalesef ki burada çalışırken en çok saptamış olduğumuz durum hastalarımızda panik atak, depresyon, kaygı, stres, korku özellikle. Bu çocuklarda çok fazla oluyor. Aile içerisinde çocuklarda ciddi problemler arz ediyor. Çocuklar buraya geldikleri zaman artık bu durumun tamamen ortadan kalktığını ve seans sonrasında çok güzel sonuçlar aldığımızı gördük. Ben buradan şehit ailelerine ve gazi yakınlarına sesleniyorum, gazilerimize seslenmek istiyorum. Çünkü burada en az sayıda onları görüyoruz. Tabii ki çok çalıştık onlarla. Onların da buraya gelip tedavi olmalarını ve burada bizlerle beraber, Türk psikologlarıyla beraber bu durumu atlatmalarını istiyorum. Çünkü bu durum terörden etkilendi. Bu bir travmadır. Bu travmayı çalışıp, bu travmayı iyileştirdikten sonra tüm semptomlar ortadan kalkmaktadır. Genellikle halsizlik, iştah kaybı, uyku problemleri meydana geliyor. Bizler bunları burada çalışıyoruz. Xatırladaq ki, ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.